son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zınqrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Səyahət keçməyə məhdudiyyət siyahısına daha biri əlavə edilib. Redaktor Nöqtazın məlumatına görə bu Prezident İlham Əliyevin bugün imzaladığı fərmanla giriş, çıxış və qeydiyyat idarələr arası və avtomatlaşdırılmış məlumat axtarış sistemi haqqında fərmana edilən müvafiq dəyişikliklərdə əksini tapıb. Fərmana əsasən Vergilər Nazirliyi, Vergi, Məcburi Dövlət Sosial Sığorta, İcbari Tibbi Sığorta və İşsizlikdən Sığorta Haqları üzrə öhdəliklər qanunla müəyyən edilmiş hallarda və müddətlərdə yerinə yetirilmədikdə hesablanmış vergilər, Məcburi Dövlət Sosial Sığorta, İcbari Tibbi Sığorta və İşsizlikdən Sığorta Haqları üzrə borcların və faizlərin, vergilər və Məcburi Dövlət Sosial Sığorta Haqları üzrə tətbiq edilmiş maliyyə sanksiyalarının ödənilməsini təmin etmək üçün məhkəmənin qərarı ilə ölkədən getmək hüququ, müvəqqəti məhdudlaşdırılan vergi ödəyicisi və ya sığorta edən olan fiziki şəxs və ya hüquqi şəxsin icra orqanının rəhbəri haqqında məlumatları səyahət keçməyə məhdudiyyət siyahısına daxil edəcək və müvafiq əsaslar aradan qalxdıqda məlumatların aktiv statusunu dəyişəcək. Qarabağın erməni işğalından azad olunmasında qəhrəmanlıq göstərən polkovnik Babək Səmidli şəhid olub. Pravda Nöqtazın məlumatına görə korpus komandirinin müavini polkovnik Səmidli Babək Mətləboğlu ötən gün Suqovşan qəsəbəsi ərazisində minaya düşüb. Şəhid polkovnik bugün Göyçayda dəfn olunacaqdır. Erməni separatçılarının lideri Arayik Arutyunyan Bakı şəhərində ona qarşı cinayət işi qaldırıldıqdan sonra Azərbaycan ərazisindən Rusiyaya qaçıb. Axar Nöqtaz xəbər verir ki, bu barədə erməni mediası məlumat yayıb. İlkin məlumatlara görə Arutyunyan Moskvaya gizli səfərə getmək üçün başqa bir səbəbi var. Anna Akopyanın təsiri altında olan Nikol Paşinyan Arutyunyandan qurtulmaq və onun yerinə Samvel Babayanı təyin etmək qərarına gəlib. Anna Akopyan, Samvel Babayan cütlüyünə qarşı gücsüz olduğunu anlayan Arutyunyan mümkün istifasının qarşısını almaq üçün Rusiyaya qaçmağa tələsib. Hətta erməni mediası Ermənistan tərəfinin Arutyunyanı könüllü olaraq rəsmi Bakıya təhvil verə biləcəyi ehtimalının da istisna etməyib. Bütün dünya görsün ki, düşmən bizim kəndlərimizi nə günə qoyub. Publika Nöqtaz xəbər verir ki, bunu işğaldan azad edilən Ağdama səfər edən Azərbaycan Prezidenti İlham Əliyev deyib. Birinci vitsi prezident Mehriban Əliyevanın Instagram səhifəsində yaydığı videoda İlham Əliyev düşmənin müdafiə xəstini göstərərək Azərbaycan vətəndaşlarının düşmən tərəfindən dağıdılmış evlərinə diqqət çəkib. Hansı vəhşilərlə biz üz-üzəydik? Hansı vəhşiləri biz məxlub etdik? Bütün dünya bunu görməlidir. Bir dənə də sağ-salamat bina yoxdur, hamısını dağıdıblar. Bütün hərbi cinayətlərə görə düşmən cavab verəcək. Ağdam şəhərinə də biz jurnalistləri, o cümlədən xarici jurnalistləri, diplomatik korpus nümayəndələrini dəvət edəcəyik. Qoy gəlsinlər, görsünlər. Qarabağda mina partlaması nəticəsində bir Rusiya sülh məramlısı yaralanıb. Redaktor Nöqtaz xəbər verir ki, hadisə Suqovşan qəsəbəsi yaxınlığında erməni əsgərlərin cəsədləri toplanan zaman baş verib. Rusiya Müdafiə Nazirliyi yaralı əsgərin Bakıda xəstəxana yerləşdirildiyini, həyatı üçün heç bir təhlükə olmadığını açıqlayıb. Qeyd edək ki, mina partlaşı zamanı 4 erməni əsgəri də yaralanıb. Nikol Paşinyan bu məqlubiyyətdən sonra siyasi gücünü itirdi. Pravda Nöqtaz xəbər verir ki, bunu Ermənistanın Yerakir Media Telekanalının informasiya və analitik xidmətinin direktoru Geqan Manukyan jurnalistlərə açıqlamasında bildirib. O, parlamentdən kənar siyasi qüvvələrin başnazir Nikol Paşinyanla görüşü zamanı ona Rusiya prezidenti Vladimir Putinlə əlaqə qurmağı təklif etdiklərini söyləyib. Müharibənin ilk günlərində Paşinyandan Rusiya Federasiyasının prezidenti ilə əlaqə saxlamağı istənildi. Heç kimə borclu olmaq istəmədiyini söylədi. Ölkəni belə bir vəziyyətə gətirməkdənsə kiməsə borclu qalmaq daha yaxşı deyildimi? Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramov və Birləşmiş Millətlər Təşkilatının baş katibi Antonio Guterres arasında telefon danışığı baş tutub.
Redaktor Nüqtaz xəbər verir ki, bu barədə Birləşmiş Millətlər Təşkilatı Baş Katibinin mətbuat katibi Stefan Dujarric bildirib. Onun sözlərinə görə, Baş Katib Birləşmiş Millətlər Təşkilatının ölkəyə humanitar yardım göstərməyə hazır olduğunu vurğulayıb. Ümid edirik ki, hərbi əməliyyatların dayandırılması humanitar işçilərin bütün ehtiyacı olan insanlara və münaqişədən təsirlənən bütün bölgələrə çıxışını təmin edəcəkdir, deyə o bildirib. İşğaldan azad olunmuş ərazilərimizdə infrastruktur bərpa olunmağa, abadlıq işləri görülməyə başlayıb. Redaktor Nüqtaz xəbər verir ki, artıq Ağdama yol çəkilişi həyata keçirilir. Bunu əks etdirən foto sosial şəbəkələrdə yayılıb. Ermənistanda müxalif Daşnaksutun partiyasının nümayəndəsi Geqan Manukyan müddətsiz aclıq aksiyasına başladığını elan edib. Redaktor Nüqtazın məlumatına görə o, başnazir Nikol Paşinyan istifa verənədək aksiyanı davam etdirəcəyini deyib. Siyasətçinin sözlərinə görə, Ermənistan Paşinyan hökumətinin yaratma siyasətinə görə müharibədə ağır məğlubiyyətə uğrayıb. Qeyd edək ki, Ermənistanda noyabrın 10-da kapitulyasiyanın imzalamasından bəri etiraz aksiyaları davam edir. Rusiya prezidenti Qarabağın və ona bitişik bölgələrin hamısının Azərbaycan ərazisi olduğunu söyləyərək qaranlıq qalan məqamlara aydınlıq gətirdi. Kim nə deyirsə desin, amma o haqlıdır. Axar Nöqtaz xəbər verir ki, bu barədə erməni siyasi müşahidəçi Romola Minatsakanyan yazıb. Minatsakanyan qeyd edib ki, bu əraziləri məhdudlaşdıraraq insanlar üçün normal bir həyat qurmaq, müasir bir infrastruktur yaratmaq lazım idi. İravan isə hər şeyi məhv etmək qərarına gəldi. Planetin ən gözəl yerləri, bir müddət öncəyə qədər işğal altında olmuş Azərbaycan torpaqları ermənilər tərəfindən xarabaya çevrildi. Hazırda biz Qarabağın tamamilə itirildiyi və İravan vətəndaşlarının müharibəsi əsnasında olduğu şəraitdə hakimiyyət uğrunda mübarizəni müşahidə edirik. Ermənistanda onsuz da miqyasdan kənar qarşılıqlı nifrət dərəcəsi bütün çərçivələri aşır. Eyni zamanda nə iqtidar, nə də müxalifət xalqımızı bütün bu bəlalardan necə xilas etmək barədə aydın bir anlayışa sahibdir. Biz belə yaşayırıq, Putini və bugünkü Rusiyanı lənətləyərək. Lakin daha çox lənətək Robert Koçaryanın, Serj Sarkisyanın, Nikol Paşinyanın və Artur Vanitsyanın layiq olduğunu dərk edərək. Düşmən elə bildi ki, biz mərkəzdən hücum edəcəyik. Lakin bir çox ekspertin də qeyd etdiyi kimi bu sürətli müharibə idi. Bizə sürət baxımından üstünlük əldə etmək lazım idi. Sürəti də təmin etmək üçün məhz cənub istiqamətində hücum edildi. Bu sözləri redaktor Nöqtazı ehtiyatda olan polkovnik Şair Ramaldanov Azərbaycanın müharibə taktikası ilə bağlı danışarkən deyib. O bildirib ki, Ermənistan tərəfi bizim nə vaxtsa hücum edəcəyimizi bilirdi. Lakin bu hücumun klassik variantda olacağını düşünürdü. Düşmən komandanlığı məhz bu yanlış düşüncəyə görə öz müdafiəsini qurmuşdu. Nəticəsi isə Ermənistan ordusu üçün çox ağır oldu. Döyüşlərin ilk həftəsinin sonunda xəritələr üzərindən də gördük ki, ordumuz iki istiqamətdən əks hücum edir. Şimal istiqaməti Murovdağı tərəfdən və Cənub İran sərhədi boyu. Hətta PEK vasitəsilə yayılan xəritələri izləyən bir çox insan ordumuzun şimaldan hücumunun dayandırıldığını, məhz buna görə Cənubdan irəlilədiyini düşünməyə başladı. Bu bir aldatma idi. Çox düşünülmüş, strateji cəhətdən düzgün seçilmiş bir taktika idi. Bu taktika bizə imkan verir ki, düşməni istədiyimiz nöqtəyə geri çəkilməyə məcbur edib və ya əksinə istədiyimiz nöqtədə saxlaya bilək. Düzdür, düşmən cənubda müntəzəm məğlubiyyətlə üzləşirdi. Ancaq daim elə bir vəziyyətdə saxladıq ki, bizim əsas istiqamətimizin hansı olduğunu seçə bilmədi. Düşmən elə bildi ki, biz mərkəzdən hücum edəcəyik. Lakin bir çox ekspertin də qeyd etdiyi kimi bu sürətli müharibə idi. Bizə sürət baxımından üstünlük əldə etmək lazım idi. Sürəti də təmin etmək üçün məhz cənub istiqamətindən hücum edildi. Onu da qeyd edim ki, bu bölgələr düzənlik olduğu üçün və Azərbaycanın texniki imkanlarına nəzərə alaraq bizə lazım olan sürət üstünlüyünü təmin etdi. Digər tərəfdən əlbəttə İranla sərhədi tam bərpa etməliydik. Buna görə də ordumuz Zəngilan-Cəbrayıl istiqamətində yolu bağladı. Bu da vacib bir amildir. Rusiya heç vaxt Dağlıq Qarabağda Ermənistan üçün mübarizə aparmaq niyyətində olmayıb. Yeni Sabah Nöqtaz xəbər verir ki, bu sözləri Rusiya hərbi ekspert, Milli Müdafiə Jurnalının baş redaktoru Igor Karatchenko deyib.
Onun sözlərinə görə Rusiya Prezidenti Vladimir Putinin Qarabağın və ətraf ərazilərin Azərbaycanın tərkib hissəsi olması barədə açıqlaması Moskvanın münaqişəsini əvvəldən tutduğu mövqeyi təsdiqləyib. Bu, Rusiyanın güya Ermənistanı satması barədə hayküs salanlara mesajdır. Biz heç vaxt Dağlıq Qarabağda Ermənistan üçün vuruşmağa hazırlaşmamışıq. Putin sadəcə bugün bizə bəziləri tərəfindən ünvanlanan illüziya xarakterli gözləntiləri və qınaqlara cavab verdi. İlk növbədə bütün iradları özünüzə ünvanlayın. Erməni cəmiyyəti, Ermənistan dövləti, erməni siyasi elitası bütün sualları özlərinə ünvanlamalıdırlar, deyə Igor Karatchenkov bildirib. Beynəlxalq hüquq baxımından Dağlıq Qarabağ Azərbaycan ərazisidir. Rusiyanın bu məsələ ilə bağlı mövqeyi münaqişənin lap əvvəlindən də belə olub, deyə ekspert əlavə edib.